Təbii ki, ilkin olaraq istəyərdim ki, elə Vladimir Putin və Paşinyan görüşündən danışaq. Düzdür, gündəlikdə məsələlər çoxdur və hazırda siyasi gündən biraz qarışıqdır, amma bu görüş xüsusilə əhəmiyyətlidir. Çünki davamlı olaraq telefon danışıqları aparılsa da iki lider arasında görüş uzun müddəti gözlənilirdi. Sizcə bu görüşdə hansı məsələlər müzakirə edildi? Öncədən verilən mesajlar bəlli idi, yəni burada 10 noyabr bəyanatının şərtlərinin əməl edilməsi, hərbi əsirlər adlandırdıqları həmin müharibə cinayətkarlarının təhvil məsələsi və bir çox məqamlar yer alacaqdır. Sizin fikrinizcə hansı məsələlər bu görüşdən sonra öz həllini tapa bilər? Bildiyimiz qədərilə münaqişə hal-hazırda belə deyək, siyasi müharibədən sonraki siyasi həll mənasında çox-çox kritik məqama yetişmişdir. Artıq bir il keçdi müharibədən sonra və artıq gözləntilər odur ki, sülh müqaviləsi olmalıdır. İki dövlət arasında razılaşma, yaxınlaşma olmalıdır. Amma siz qeyd etdiyiniz qədər burada ciddi mübahisəli məsələlər var və xüsusən də Ermənistandan gözləntilər böyükdür. Azərbaycan tərəfinin gözləntiləri böyükdür, həm də təbii ki, Rusiya tərəfinin gözləntiləri böyükdür. Ermənistanda seçkilər oldu, bildiyimiz qədər ilə müharibə Ermənistanda siyasi krizisə səbəb oldu və artıq belə deyək, nisbi sabitlik yaranmışdır Ermənistanda bərqərar olunur. Buna görə gözləntilər də artmışdır. Paşinyan hökumətindən tələb olunur ki, konkret addımlar atsın yaxınlaşma mənasında. Burada da çox məqam, önəmli məqam, bu xüsusən Putin üçün məncə düşünürəm ki, Rusiya prezidenti çox önəmlidir, 10 noyabr razılaşmasına əməl olunması. Burada da bir nömrəli məsələ sərhədlərin demarkasiyası məsələsi və Zəngəzur dəhlizi məsələsi. Yəni, kommunikasiyaların açılması və bildiyimiz qədər ilə Ermənistan tərəfi burada, belə deyək ki, hələ razılığa gəlmək istəmir. Və burada yenə bu məqam çox önəmlidir, bunu siz də qeyd etdiniz. Diplomatiyada, telefon danışıqları, müasir dövrdə, texnologiya dövründə bu çox asandır hər formada. Amma təkbətək görüşlər bu onu göstərir ki, məsələ kifayət qədər ciddidir. Və artıq gözləntilər mənasında konkret Paşinyanla, belə deyək, qərarlar gözləyirlər. Çətin, təbii ki, Ermənistan hökuməti olaraq onlar üçün çətin qərarlar hesab olunur. Amma bu seçimi etmək üçün onlar üçün artıq bu vaadə belə deyək yetişmişdir.